Salam, hoş gördük hər birinizi. Bugün sizlərlə çox ləzzətli, çox ləziz bir yemək resepti bölüşmək istəyirəm. Bunun üçün bizə yağsız qiymə lazımdır. Daha sonra soğan və kartoşkanı da ət maşından çəkmişik, suyun qəşəng sıxmışıq. Suxari, nanə reyhan qurusu, duz, istiot vururuq və yumurta əlavə edirik. 2 ədəd yumurtanı da bura əlavə edib qarışdırırıq qarışımımızı yaxşı-yaxşı. Mütləq soğan və kartoşkanı mütləq sıxmaq lazımdır yaxşı-yaxşı. Ölçüləri alt qismdə qeyd edəcəm. Daha sonra belə küftəciklər düzəldirik gördüyünüz formada. Düzəltdiyimiz küftəcikləri soğan etmişik, soğança. Həmin küftələri onun üzərinə edirik. Qeyd edim ki, buzdan küftələri əlavə edən zaman qazın altı iti olsa yaxşı olar. Yəni qızarır ətimiz və dağılmır. Çox gözəl, çox dadlı bir reseptdir, inanın. Və qarışdırırıq, çeviririk ki, hər tərəfi qızarsın. Heç bir dağılma olmur, yəni narahat olmayın. Çox rahatlıqla da çevirə bilərsiniz. Gördüyünüz qaydada. Daha sonra noxud əlavə edirik üzərinə. Görürsünüz, noxudlarımız var, qaynatmışıq axşamdan və kartoşkalarımızı doğruyuruq, əlavə edirik üzərinə. Və ət maşınından keçirdiyimiz pomidorlarımız var. Əlavə edirik. Videomu bura qədər izlədinizsə kanala abunə olub like atmağı unutmayın. Və qaynadılmış su əlavə edirib həzin xodda qaynamağa buraxırıq. Və artıq 20 dəqiqədən sonra yeməyimiz hazırdır. Budur möhtəşəm görüntüsü ilə, dadı ilə çox ləzzətlidir. Əminəm ki, sınayan hər kəs razı qalacaq. İzlədiyiniz üçün təşəkkür edirəm. Kanala abunə olmağı unutmayın.